Erol Sızkı, Erol size Fransa'dan haber verin. Paris'te Olimpik oyunları devam edir. Bugün idmançılarımız 4 növdə mübarizə qoşulurlar. Onlardan 3-ü fərdi, biri isə komanda yarışlarındadır. Fərdi yarışlarda triatlonçumuz Rastislav Kuznetsov hazırda mübarizə aparır və biz indi bu dəqiqə triatlonun təşkil olunduğu məkandayıq. Bundan başqa cüdoçumuz Elcan Hacıyev 90 kilogramda medallar uğrunda yarışacaq. Həmçinin badmintonçumuz Edris Gidvichao da qrup mərhələsində növbəti görüşünə çıxacaq. Axşam saatlarında isə basketbol üzrə komandamız növbəti görüşünə çıxacaq və bununla da Azərbaycan komandasının bu gün olan çıxışları başa çatacaq. Xatırladaq ki, bu günə dək komandamızın aktivində bir medal var. Cüdoçumuz Hidayət Heydərov 73 kilogram çəkil hərəkətində qızıl medal qazanıb və Azərbaycanın himnini Parisdə səsləndirilib və bu medalın davamını biz gözləyirik və əminik ki, idmançılarımız medal qazanmağa, mükafat qazanmağa davam edəcək və bu xəbəri də biz sizə Real TV vasitəsilə çatdıracaq. Odur ki, Real izləməkdə davam edin.